Ağa, adınız? Şirvanşirlər nəslindən olan Əli Xan, Səfər Xan oğlu Şirvanşir. Dininiz? Müsəlmanım. İmam Cəfər təriqətinin Şiyəli məsəbinə mənsubam. Sən knyazın qızısan. Sən doğrudan müharibəyə getmək istəyirsən? Əlbəttə, mən müharibəyə gedəcəm. Baxı, sən döyüşə getməyə bilərsən. Biz müsəlmanlar hərbi mükəlləfiyyətdən də azadıq. Olsun, buna baxmayaraq, mən yenə də müharibəyə gedəcəm. Şərəfsiz yaşamaqdansa, şərəfli ölmək daha yaxşıdır. Mən şərəfsiz yaşamıram, ata. Mənim bu müharibədə heç kəsin qarşısında vəzifəm, borcum yoxdur. Arxayın olun, xan. Bu işi mənə etibar edin. Bilirəm. Sən evlənmək istəyirsən. Həm də axı, mən sənin dostunam. Sən də mənə nifrət eləyən Xristian Ninonu almaq istəyirsən. Передо мной раскрылась пропасть, разделяющая нас. Младенец Гусейна убил наше с тобой счастье. Ты мне навсегда останешься частью той толпы. Я больше не смогу на тебя взглянуть этими глазами. Мен бурда калырам, она гирек ки текем. Хеч кимим йохты. Мен бурда калырам, она гирек ки забитем. Əskərləri döyüşə aparmağı bacarıram! İki vuruşda olmuşam. Bu iki vuruşda böyük təcrübə toplamışam. Tərsliy eləmə, Əli xan. Tərsliy eləmə. Get. İrana get. Get! Sən bura necə gəlmişsən? Mən də sənin kimi, hamı kimi vətənimi sevirəm. Aslan ağa, qaç. Heç kəs qalmadı. İlyasdan başqa heç kəs qalmadı. Nino, İlyasdan. Heç kəs qalmadı, Nino. Heç kəs. Таким образом, дети мои, от вас самих зависит, будет ли ваш город принадлежать прогрессивной Европе, или вы навсегда останетесь в отсталой Азии.